At və eşək ətini mal ətindən ayırmağın üç yolu. Bunu hər kəs bilməlidir. Qırmızı ətin qiyməti artandan sonra satış məntəqələrində mal əti adı altında at və eşək əti satanların sayı artıb. Bəzi işbazların əməlinin üstü açılsa da, bəziləri bundan yayına bilir. Bəs at və eşək ətini mal ətindən necə ayırmaq olar? Sizə bununla bağlı bir neçə tövsiyə verək. Ətin mənşəyini ilk növbədə rənginə görə ayırd etmək mümkündür. At əti tam qırmızı rəngdə deyil. Kənardan baxan zaman onun ciyərə oxşayan tünd rəngdə olduğunu görə bilərsiniz. Mal əti isə qan qırmızı rəngə malikdir. Sadəcə rəng fərqindən bunun at, eşək yaxud mal əti olduğunu anlaya bilərsiniz. At və eşək ətinin üzərindəki yağ təbəqəsi dana ətinin yağından daha sarıdır. Halbuki, dana ətinin üzərindəki yağ hər kəsin bildiyi kimi ağ rəngdə olur. At və eşək minik heyvanları olduğu üçün onların əti dana ətinə nisbətən daha liflidir. Lifli olduqları üçün də bu ətlər çox bərk olur və çeynəməsi olduqca çətinləşir. Əgər aldığınız əti çeynəməkdə çətinlik çəkirsinizsə, bu hal istifadə etdiyiniz ətin ya at, ya da eşək əti olmasına dəlalət edə bilər. Siz də öz fikirlərinizi rəydə bizə bildirməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.